Saatlıda sərxoş sürücü ustaları vurub, ölən var. Lentazın xəbərinə görə hadisə yanvarın 22-sində Saatlı şəhəri Axundov küçəsində qeydə alınıb. Belə ki, rayon sakini 1980-ci il təvəllüdlü Babayev Seyran Fərhadoğlu nəqliyyat vasitəsini idarə etmək hüququ olmadan, sərxoş halda təmir üçün ona verilmiş vaz 2107 markalı avtomobillə təmir məntəqəsinin həyətindən binaya daxil edərkən digər ustalar. Saatlı şəhər sakinləri 1988-ci il təvəllüdlü Xankişiyev Mircəfər İlqaroğlunu və 1969-cu il təvəllüdlü Qəmbərov Möhübət Qənimətoğlunu vurub. Nəticədə Qəmbərov hadisə yerində ölüb, Mircəfər Xankişiyev isə xəsarət alıb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanaraq istintaq aparılır.